Özbəkistanın korrupsiya qarşı mübarizə agentliyinin direktorunun başçılıq etdiyi nümayəndə heyətinin Azərbaycanın səfəri başa çatıb. Mayın 19-dandan Bakıda olan Özbəkistan Respublikası Korrupsiya qarşı mübarizə agentliyinin direktoru Akmal Burxanovun rəhbərlik etdiyi nümayəndə heyəti səfər çərçivəsində Korrupsiya qarşı mübarizə Baş İdarəsində olan nümayəndə heyəti ilə Baş İdarənin rəhbər heyəti arasında iki tərəfli görüş keçirilib. Baş Prokuroriyanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin rəisi Nazim Rəcəbov ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş mütəlekkə korrupsiyaya qarşı mübarizə siyasətinin formalaşdırılması istiqamətində prezident İlham Əliyev tərəfindən imzalanan təkmil qanunvericilik aktları. Prokurorluğun fəaliyyəti üçün zəruri hüquqi bazanın yaradılması. İslahatlar o cümlədən baş idarədə fəaliyyət göstərən əməliyyat axtarış, istintaq və digər qurumların, həbelə 161 qaynar xətt əlaqə mərkəzinin fəaliyyəti barədə ətraflı məlumat verib. Daha sonra çıxış edən korrupsiyaya qarşı mübarizə üzrə komissiyanın katibi Ramin Vəlizadə təmsil etdiyi qurumun korrupsiyaya qarşı mübarizə sahəsində dövlət siyasətinin formalaşdırılmasında iştiraki və bundan irəli gələn digər funksiyaları barədə geniş məlumat verib. Nümayəndəliyin müasir standartlar səviyyəsində inşa edilmiş baş idarəyinin inzibati binasında zəngin kitabxana, müasir proqram təminatla təchiz edilmiş 161 qaynar xətt əlaqə mərkəzi. Dövlət orqanlarına məlumat bazalarından çıxışı olan informasiya kommunikasiya şəbəkəsi və əməliyyatların idarə edilməsi mərkəzi ilə yaxından tanış olublar. Səfər zamanı Özbəkistan nümayəndəyəti Milli Məclisin Müdafiə təhlükəsi və korrupsiya ilə mübarizə komitəsinin deputatları Ali Məhkəmənin hakim heyəti, Habelə Daxili işlər, Ədliyyə və İqtisadiyyat Nazirliklərinin yüksək vəzifəli nümayəndələrlə görüşüblər. Asan Xidmət və Dost Mərkəzlərində Hərbi qənimətlər parkında Heydər Əliyev mərkəzində olublar.